Kolonya söhbətimizin erməni lobisi ilə bağlı hissəsinə qayıdıram. Lobi Azərbaycanın məruz qaldığı böyük təzyiqlər kompleksinin əhəmiyyətli hissəsini idarə edir və elə buna görə də Ermənistan prezidenti Serj Sarkisyanın Vladimir Poznerin proqramına, özü də soyqırımında verdiyi müsahibəyə mən çox maraqlı baxdım. Özümə də maraqlıdır ki, görəsən adam nə deyəcək, nədən danışacaq. Deyim ki, intervyu qeyri-adiliklərlə dolu idi. Başlıq elə bundan ki, müsahibədə Sarkisyan Birləşmiş Ştatları və İsraili öz maraqlarını, erməni maraqlarının üstün tutmaqda heyrət dolu itham edir. Dobri veçer. Baxmayaraq ki, Sarkisyan Çilingər Sercdən formasına görə çoxdan aralanıb, amma məzmun elə həminki olaraq qalır. Ermənistan prezidenti sanki başqa planet üçün danışır. Güya onu da təmsil etdiyi dövləti kimsə tanımır. Buyurun, cənab Sarkisyan nə deyir? İstənilən cinayət əgər açılmırsa və cəzasız qalırsa, başqa cinayətlər üçün stimul olur. Nağirə demirlər ki, ən yaxşı profilaktika etirafdır. Burada da həmçinin. Düşünürəm ki, gələcəkdə baş verə biləcək cinayətin dəf edilməsinin ötürü ən yaxşı xəbərdarlıq və ən güclü müdafiə elementi keçmişdə törədilən cinayətlərin etirafıdır. Buy. Görün, bunu kim deyir? Bəs biz neçə ildir neynirik? Erməni qəbri söyürük. Bizə deyirik ki, Xocalı soyqırımı etiraf edilmelidir ki, bunu edən ruhen güngüləşsin. Sırcın yad planetlər üçün bəyanıqlarından daha bir. Sovet İttifaqında soyqırım haqqında danışmaq olmazmış. Bəlam, bəs onda Sovet İttifaqının oğlan vaxtında 1966-cı ildə genosidə türkün məsələ qoyulmuş bu yöndəmsiz abidə göydən düşüb, İndi isə intervyunun qızdıran yeri barədə. Deməli, aparıcı Poznər soruşur. Mən öyrəndim ki, Ermənistan əhalisinin 98% ermənidir. Yəni, bu nadir tək millətlilik ondan ötürü miqrasiya və toquşmalar kimi problemləri dərhal ixtisara salır. Sarkisyan Poznərin sualına suala cavab verir. Sizin Ermənistanın tək millətli respublika olması barədə bayaqki fikrinizə qayıtmaq istəyirəm. Bəs siz özünüzdən heç vaxt soruşmamısınız, niyə? Poznər cavab verir ki, yox, soruşmayın. Sarkisyan isə mütəfəkkir görkəm olaraq asla-asla buyurur. А вот я для себя, сам для себя нашел ответ, может, неправильный, потому что царская Россия была уверена в лояльности армян к императору. И это... И поэтому не было необходимости заселять Армению. Adam elə bil, valla, qarşısındakını lap ələ salır. Yox, amma Serj üçün daha maraqlı və həqiqətə ən yaxın olan başqa bir cavab da var. Bu sual üçün və onu elə ermənilər özləri verib. Mani Papyan adlı bir jurnalistin Qukar qadisələri, Ermənistanda Azərbaycanlıları necə qırdılar adlı araşdırması bütün milli bicliklərinə baxmayaraq bəzi həqiqətlərin üstünü açır. Müəllif ermənilərin Azərbaycanlıları necə öldürdüyünü, gülələyib dərəyə atdığını, hətta öldürəndən sonra odvaraq yandırdığını yazır. Bax, əsl cavab budur. Ermənistan öz əhalisinin yalnız ermənilərdən ibarət olmasını, digər millətləri tarmar etməsi, kökünü kəsməsi, ölkədən qovub zərgin salması ilə təmin edib və burada məsələ heç də ermənilərin imperatora sadiq təbə, yəni sadiq qul olmasında deyil. Sarkisyan şəxslə deyir ki, Moskvada qələbə paradında iştirak edəcək. Çünki Ermənistan bu müharibəni özünkü hesab edir, orada ermənilər həlak olub. Amma bu o prezidentdir ki, Hitlerin silahdaşları olan ermənilərin adına meydanlar açır, kitablar buraxır, faşistlərlə əməkdaşlıq edən soydaşlarını qəhrəman elan edir.